Mənim istədiyim böyük qardaşım idi. Çox mərhəmətli. Avqust ayında 80 illik oldu. Getdik onu da hələ evdə qeyd elədik bir yerdə. Müayinələrə gedirdi balnisiya. Dövlət tərəfindən baxırdılar. Yaxşı idi. Ya yaxşı olurdu, ya halı şey dəyişilirdi də. Mən yanında da öldüm. Sonra mənə xəbər elədilər ki, keçirin. Mədaltı vəzi, sağalmayan bir şey. Mart ayından xəstədir. Bəli, alırdı, onkologiyada məalicə alırdı. Hər şey eləyirdilər.